Xəbər verdiyimiz kimi Azərbaycan ordusunun müddətli həqiqi hərbi xidmət tərbiqulluqçusu əsgər Məmmədov Mehralı Novruz oğlu bu gün qeyri-döyüş şəraitində bədbəxt hadisə nəticəsində aldığı xəsarətlərdən vəfat edib. 2003-cü il təvəllüdlü Məmmədov Tovuz rayonunun Qəribli kəndindən. O ötən il hərbi xidmətə yollanıb. Evin tək oğlu olan Mehralının bir bacısı var. Ailəsi hazırda rayonun Qəribli kəndində yaşayır. Əskərin Laçın rayon ərazisində vəfat etdi bildirir. O sabah doğulduğu rayonda torpağa tapşırılacaq. Allah rəhmət eləsin.